Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən bildiyimiz kimi muzeylər və sərgi salonları da açıldı və bu təbii ki bütün muzey işçiləri kimi bizim muzeyimizin əməkdaşları tərəfindən də böyük sevinclə qarşılandı. Qeyd edeyim ki, artıq sentyabrın 2-sindən etibarən muzeyimiz öz ziyarətçilərini qəbul etməyə başlayıb. Muzeyimiz yeni iş qrafiki ilə fəaliyyət göstərir. Belə ki, həftənin 2-ci günündən 5-ci gününə qədər ziyarətçiləri qəbul edirik saat 10-dan saat 7-yə qədər, axşam saat 7-yə qədər. Şənbə və bazar günləri dezinfeksiya işləri ilə əlaqədar olaraq bizdə iş günü deyil, yəni ziyarətçi qəbul olunmur. Bununla yanaşı dezinfeksiya tədbirləri təkcə şənbə və bazar günləri aparılmır, gündəlik olaraq, yəni hər gün bütün toxunulan sətirlər, məsələn lift düymələri, eskalatorun tutacaqları da dezinfeksiya olunur. 10 nəfərdən artıq qrupların muzeyə daxil olmasına icazə verilmir. Yəni ki, bütün sanitariya normaları və qaydaları qorunur. Xaricdə oxuyan Azərbaycanlı tələbə olaraq pandemiya vaxtı Azərbaycana qayıtmışdıq və muzeylərə ziyarət etmək istəyəndə karantin vaxtına düşdü və heç bir yerə gedə bilmədik. Hətta burada gəlmişdi, bağlıydı və gözləyirdik ki, nə vaxt açılacaq, nə vaxt ziyarət edə biləcək. Və eşitdik ki, operativ qərargah belə bir qanun verdi ki, açılır muzeylər və bugün də gəldik ziyarətə, çox xoş oldu. Muzeylərin açılmasını eşidəndə mənə doğrudan da xoş oldu, çünki biz istirahət mərkəzləri yoxdur deyə düşündüm ki, yerinə düşdü qədim ornamentləri gəlib görmək, istirahət eləmək bir növ adamı sakitləşdirir. Və karantin qaydaları da mən deyim ki, sizə aşağıda girişdə mən çox xoş oldum ki, yeni qaydalara tam əməl olunur, yoxlanış, spirt falan hamısı öz qaydasındaydı. Və ondan sonra da içəri buraxıldıq. Gəldim bu gözəllikləri görməyə, çox xoş oldu həqiqətən də. Bugün pandemiya səbəbindən ölkəmizə turistlər gələ bilmir. Milli Xalça Muzeyi hər zaman olduğu kimi yenə də ziyarətçilərini düşünüb, 360 dərəcə virtual turu yeniləyib. Dünyanın istənilən nöqtəsindən, istənilən kəs, yəni arzu edən hər kəs muzeyimizi virtual olaraq ziyarət edə bilər. Bunun üçün Milli Xalça Muzeyinin saytına daxil olaraq ziyarət etmək mümkündür